insana et deməkdən çətin etmə deməkdir. Bir şey deyilən et, bu çətindir. Eləmək istəmir. Bundan çətin bir sən nədir? Bir şey ki, adət eləyib, onu ondan almaq, o daha çətindir. Fikir verirsiniz, bəzi namaz qılmayanlara, sən namaz qıl nə deyir? Deyir, valla qılmə, qılmaq çətin deyil. Amma qılsam gəlir, bəzi şeylər eləməyim. Fikir verirsin, o bəzi şeyləri eləməyim daha çətindir. Onu tərqidə bilmir deyənə namaz istəmir qılsın.